Rusiya lideri Vladimir Putin nüvə silahından istifadə etməyə çalışsa, o öz generalları tərəfindən öldürüləcək. Bunu Amerika Birleşmiş Ştatları professoru Peter Duncan Britaniya mətbuatına açıqlamasında bildirib. Duncan'ın sözlərinə görə Putin reallıqdan qopub. O Rusiya, Rusiyada yaşayan insanları anlamır. Xaricidəkilərin nə düşündüyünü bilmir. Ona görə də ardıcıl səhvlərə yol verir. Professor hesab edir ki, təhlükəsizlik xidməti və müttəfiqləri Putindən qorxur və Ukraynada baş verənlərlə bağlı ona səhv məlumat verirlər. İnsanlar ona həqiqəti deməyə qorxur. Ona görə də Putin əslində nələrin baş verdiyini bilmir deyə professor bildirib. Duncan eyni zamanda Putin'in NATO'nun əks hücumundan qorxduğunu və nüvə silahından istifadə etməkdən çəkinəcəyini də qeyd edib.